Mətnə əsasən klasterdəki doğru fikirləri seçməliyik. Kirpi təhlükəli vəziyyətlə üzləşir. Bu doğru fikirdir, çünki kirpi diçanlarını çıxartdıqdan sonra ilanla rastlaşır, ilan onu sancmaq istəyir, yemək istəyir. Demək bu fikrimiz doğrudur. Kirpi əsaslıq göstərir. Bəli, ilk abzasımızda görürük ki, kirpi öz uxlarını sevmədiyinə görə bütün gününü ahzar edib bağlayır. İkisi də doğrudur. Çirpi etdiyi işə görə peşman olur. Bu doğru fikirdir, çünki ilanın yanından artıq uzaqlaşandan sonra gəlir öz uxqlarını aydan istəyir və etdiyi hərəkətdən də peşman olur. Üç doğru. Hər zaman dostunun fikri ilə razılaşır. Bu fikir yanlışdır. Hər zaman razılaşmır, çünki o Ayının yanına gəldiyi zaman ay ona məsləhət versə də kirpi inat eləyir, öz oxlarından azad olmaq istəyir. Ona görə 4 yanlış. Kirpi başına gələn hadisələrdən dərs çıxartmır, fikri yanlışdır. Çünki ilan onu sancmaq istədi, ondan sonra artıq peşman olur, öz oxlarına geri istəyir və bundan da dərs çıxardır. Doğru cavablarımız 4 və 5-dir.